Çox sağ olun ki, siz mənim müraciətimi eşitdiniz, gəlib bu xəstəni çəkiliş elədiniz. Çox sağ olun, sizə qabaqcadan öz minnətdarlığımı bildirirəm. Bizim bu xəstəmiz 4 ildir iş başında bu xəstəliyi tapıbdır. 4 ildir bu xəstəli yataq xəstəsidir. Mən bu xəstəni 4 ildir bacardığımız yerə qədər bütün müalicələrini elətdirmişik. Ancaq ki, bu xəstənin müalicəsini elətdirməkdən ötəri Ucar rayonunun mərkəzi xəstəxanasından sağ olsun Xaləddin həkimi. Xaləddin həkim vaxtı-vaxtında ona müalicə eləyir, onun müalicələrini yazır, köməkliyini göstərir. Ancaq ki, baş həkim, Zeynal həkim gəlir, deyir ki, get düş aşağıdan Lumunə xanımdan dərmanları götür. Mən gedirəm, Lumunə xanım bizə dərmanları vermir. Deyirəm, niyə dərmanları vermirsən? Deyir, dərmanlar yoxdur. Niyə görə birinci qrup 50-si xəstə danışa bilmir, əli ayağı işləmir? Bu 4 ildir yataq xəstəsidir, iş başında olub. Azərbaycanımızın o boyda rayonunda, respublikasında yol salıbdır. Qəbələ rayonunda yol saldığı yerdə bu xəstəliyi tapıb. Vaqonların içində yatdığı vaxtı. Bir aylardan vaqonlar içində yatıb, Qəbələ rayonunda yol salıbdır. Niyə görə bu xəstənin iynə dərmanlarını mən ala bilmirəm? Ona görə ki, gedirəm, Lumunə xanım vermir. Deyir ki, vermirəm, dərmanlar yoxdur. Sizdən artıq dərəcədə xahiş edirəm ki, bu xəstə ilə maraqlanmışsınız, bunun üstünə düşəsiniz. Mən bunun dərmanlarını ala bilmirəm. Bu xəstənin 2015-ci ilin 10-cu ayında bu xəstənin pensiyasını kəsdilər. Sizə mənim müraciətim çoxu da bundan ötəridir ki, bu xəstənin 2015-ci ilin 10-cu ayında bunun pensiyasını kəsdilər. Mən bunun pensiyasının dalından getdim ki, niyə görə bunun pensiyası kəsilibdir? Birinci qrup 50-sidir. Bu xəstədir. Dedilər ki, bəs bunun komissiya vaxtı qutarıbdır, bu komissiyadan keçməlidir. Falan vaxtı bunu komissiyaya gətirir. Mən komissiyaya bunu götürdüm, apardım, komissiya olmadı. Dedilər, gələn həftə gətirin. Bu belə sözdən 2 ay mən komissiyaya getdim, gəldim, nisiyə özgə maşınını tutub, komissiya olmadı. Qaldım elə heylə. İndi mən komissiyaya eşitdim ki, gəlibdi, getdim komissiyadan, bu xəstənin yorğan döşək arasında belə bu vəziyyətdən götürüb, apardım. Orada Kamilov Emin götürdü mənə, dedi ki, niyə gətirmişsən bu xəstəni? Biz bilirik ki, bu xəstədir, birinci qrupdur, bunun pensiyası vaxtında vurulacaqdır, komissiya gecikdiyinə baxmayaraq. Mən də bunu götürdüm, gətirdim, arxaya nə oldum ki, yəqin ki, bunlar dediyi belə. Vaxt günü 3 ay, 4 ay keçdi, gördüm komissiya gedəndən 2 ay sonra mən bunun pensiyası gəldi. Getdim, gördüm, 2 ay, 10 gün pensiyasını kəsiblər, vermədilər. Sonra mən bu komissiyaya yenə dalı ilə getdim ki, niyə görə bunun pulunu kəstiniz, bunun pensiyasını? Dedilər ki, bəs sən bilmirdin ki, pensiyaya, komissiyaya gəlməkdə belədir ki, Bakıdan elə bunu göndərmirlər, bunun pulu yiyilməlidir belə xəstələrin. Ay, bu danışa bilmir, əli işləmir, qolu işləmir, mən buna nədən baxmalıyam? Vermədilər. Sizdən artıq dərəcədə xahiş edirəm ki, Azərbaycanımızın prezidenti, prezidentimizin xanımı, əgər mənim bu müraciətimi eşidirsə, sizdən artıq dərəcədə xahiş edirəm ki, birinci qrup 50-si iş başında, Qəbələ rayonunda yol saldığı yerdə, vaqonlarda yata-yata bu xəstəlik tapıbdır. Niyə görə bunun pensiyasını kəsdilər, vermədilər? 2 ay, 16 gün bunun pensiyasını vermədilər. Bunun pensiyasını xahiş edirəm, mənə köməkli eləsinlər, mən onun pensiyasını alım, vermədilər. Səlim Müslümova məktub yazdım, müraciət elədim. Səlim Müslümov mənə cavab verdi ki, bu məktubu götür, apar ver prokuraturaya, onları ver prokuraturaya, bunların pensiyasını kim yiyibsə versinlər. Götürdüm, apardım, verdim, ondan da bir xəbəri olmadı, qaldı elə heylə. Sizdən artıq dərəcədə xahiş edirəm ki, mənim xəstəmə köməkli eləyəsiniz. Nə dərmanların ala biləm, nə pensiyasını ala biləm, qalmışam elə heylə. Azərbaycanın qəhrəman, igid oğlanlarından xahiş edirəm ki, mərd, Babək kimi oğlanlarından. Bizim Azərbaycanımızın oğlanları çox mərddir, igiddir. Mən bu xəstəmə köməkli eləsinlər. Onun apresinə məndən 8000 manat pul istəyirlər. Mənim 8000 manatım yoxdur ki, aparam onu müalicəsini elətdirəm. Onu apres elətdirəm, o danışsın. Xahiş edirəm, mənə köməkli eləsinlər. Prezidentimizdən kömək istəyirəm. Deyim, mən heç cürə onun müalicəsini elətdirə bilmirəm.
qalmışam elə-elə, yataq xəstəsidir. 4 ildir bu xəstə ayağa qalxa bilmir, dura bilmir. Nə təri eləyim bilmirəm. Sizdən artıq dərəcədə xahiş edirəm ki, mənə köməkli eləyəsiniz, mən onun dərmanlarını almağa. Uzar rayonun xəstəxanası mənə dərman vermirlər. Yazıb Bakıya göndərəm, mən çağırırlar yanlarına, gəl bu ərziyə qol çək. Gedirlər, məni toğladırlar, qol çəkdirirlər, gəl dərmanları vermirlər. Xahiş edirəm, mənə köməkli eləyəsiniz.